Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov Qusar rayon polis şöbəsində növbəti vətəndaş qəbulu keçirib. Nazir əvvəlcə Qusar rayonundakı ümumili lider Heydər Əliyevin abidəsini ziyaret edərək əziz xatirəsinə ehtiramla yad edib. Daha sonra rayon polis şöbəsinin inzibati binasında Quba, Qusar, Şabran, Siyəzən və Xaçmaz rayonlarından qəbula gələn 115 vətəndaşın müraciətini dinləyən nazir, onların problemlərinin həlli üçün nazirliyin aidiyyəti baş idarə və idarə rəislərinə tapşırıqlar verib. Müraciətlərin əksəriyyəti yerindəcə həll edilib. Səfər çərçivəsində General Polkovnik Vilayət Eyvazov bölgə üzrə polis orqanlarında sıravi və kiçik rəis heyətinə xidmətə qəbulla bağlı sırabaxışı keçirib. Sırabaxışında ətraf rayonlarda yaşayan polis orqanlarına xidmət etmək arzusunda olan gənclər iştirak edib. 23-ü vətən müharibəsi iştirakçısı olmaqla xidmətə qəbulun şərtlərinə uyğun gələn 91 nəfər seçim turunun növbəti mərhələsinə buraxılıb.